Bak. Hazır mı şu yetti adam bak. Bakarsın sen. Hadi. Ekskavator şoförünün havada taşıyorlar ha. Anam evdeydi. Ben de uşağım bak buraya park yapmıştım. Geldim gördüm ki kapını çıkardılar. Beşleri çıkardılar şöyle. Beni mecbur evde dövdüler bakın. Dövdüler, söydüler, malayık söyüşler bildirdiler, anamı da dövdüler, tuttular, sürdüler bizi evde. Kadın haylaklarını, güçleri bize çatırlar. Polislerle girip mukavemet gösterdiler bize. Diyorlar ki, şimdi sizi tutup bölmeye bırakıyor. Kimin ne ihtiyarı var? Ben özel mülkümde yaşaya beni bölmeye bırakıyor. Polisime bak, gelip dur burada. Ben, bana bak, evimi de orada, polisime bak. Ne olur burada? Polise bak hele. Yaxşı Şamil, mən orada prezident aparatına məktub yazmışam. Sənin göz başıma nə uğraşdırıram? Sən elə icra başçısı eləyir bunu hamısını. Daya, hamısı eləyir icra başçısı. Hamısını eləyir icra başçısı Asif Əsgərov. O deyir ki, camadı gedin məcbur evindən çıxardın, çıxardın atın çölə. İcra dedi, gedin razılaşın. Gedin ofisə. Lap icra qərar çıxartdı. İcra qərar çıxardı, niyə bazar günü sökülür? Bir. İkincisi, niyə polis gəlir mənim evimdən çıxardı? Niyə ofisin nümayəndələri gəlir mənim evimdən? Niyə icranın öz işçiləri gəlib demir ki, ay xanım, sizin evin üstəlik 10 gün ərzində mənim icazəm var, hüququm var, qanunverici ilə uyğun mən hüquqlarımı bilirəm. Hüquqla mən verməliyim, razılaşmam bu qərarına, verim apellyasiya məhkəməsinə. İş apellyasiya məhkəməsində davam edir. Apellyasiya məhkəməsində əgər qeyri-real cavab çıxarsa, qeyri-real qərar çıxarsa, mənim ixtiyarım var, verim ali məhkəməyə, daha yüksək orqanlara. Bu nə deməkdir? Məni məcbur bu dəqiqə özəl mülkümdən çıxardılar. İcra da yalandan gəlib deyir ki, bura pilot layihədir, pilot layihədir. İcra bəyən bilmir ki, bura pilot layihədir. Fərdi yaşayış evləri pilot layihəyə şamil edilmir axı. Məhkəmə qərar və hanı kağızınız? Gətir də. Kağızı xanım. Kağız yoxdur. Kağız xanım cürdə. Yox, icraçı gələr nə məhkəmədən? Nə görürsünüz siz? Baxın. Açın, boğazını açın, havalı. Doğru gelmedi.